Reumatoid artrit reumatik xəstəliklər arasında ən çox rast gəlinənidir. Qadınlar kişilərə nisbətən daha çox reumatoid artritlə xəstələnirlər. Reumatoid artrit qadınlarda 35-40 yaşlardan başlayaraq rast gəlinir. Kişilərdə isə əsasən irəli yaşlarda rast gəlinir. Reumatoid artrit ən çox sayda oynaqların zədələnməsi ilə xarakterizə olunur. Xəstələrin əsas şikayətləri oynaqlarda olan ağrılardan, şişkinlikdən, hərəkət məhdudluğundan, sabah tutuqluğundan ibarət olur. Xəstəliyin vaxtında müayinə və müalicə olunması xəstələri qoruyaraq irəlilərdə onların hərəkət məhdudluğunun aradan qaldırılmasına və həyat keyfiyyətinin yaxşılaşdırılmasına səbəb olur.